Salam, hər vaxtınız xeyir. Bu videoda mən sizə vektorlar, koordinatlar metodu bölməsinin ikinci mövzu düz xəttin tənliyi və düz xətlərin qarşılıqlı vəziyyəti mövzu testinin sahını verəcəm. Birinci sualdan başlayırıq. Deməli, birinci sualda deyir ki, bu tənliyinin qrafik üzərində götürmüş nöqtənin absisi 28 olarsa, bu nöqtənin ordinantını tapın. Absis nədir? X-dir. X 28 olarsa deyir, ordinat nədir? Y-i tapın. X 28 veribsə bizə gətirib bu tənliyin x-in yerinə 28 yazırıq. Deməli, tənliyimiz 3x çıxılsın 10y bərabərdir 74 idi. Gətirib x-in yerinə 28 yazırıq. 3 vurulsun 28 çıxılsın 10y bərabərdir 74-ə. 3 vur 28 84 çıxılsın 10y bərabərdir 74-ə. 10y bərabərdir. 84-dən 74 çıxırıq 10. Elə y də bərabərdir. 10-a bölsəm 1. Nöqtənin ordinatı, yəni y-in istəyirdi 1. İkinci sualda eyni şəkildədir. İkinci sualda deyir ki, qrafik üzərində götürmüş nöqtənin ordinatı. Bu ordinat nədir? Y-dir. İndi y-i 10 verib bizə. Y bərabərdir 10-dur. Həmin nöqtənin absisini, yəni x-ini tapın. X bərabərdir suala. Tənliyimiz necədir? Mənfi 5x üstə gəl 9y bərabərdir 50-dir. Aha. Y-i 10 verib, y-in yerini 10 yazırıq. Mənfi 5x üstə gəl 9 vurusun, y-in yerini 10 yazıram, bərabərdir 50-yə. Mənfi 5x üstə gəl 90 bərabərdir 50-yə. Mənfi 5x bərabərdir. 50-dən 90 çıxacaq. Mənfi 40. X də bərabərdir. Mənfi 40-ı mənfi 5-ə böləndə müsbət 8. Bizim absisi, yəni x-i istəyir də cavab olur 8. Y variantı. Üçüncü sual. Düz xətlərdən hansı y bərabərdir mənfi 3x plus 2 düz xəttinə paraleldir? Deməli, üçüncü sualda iki düz xətt bir-birinə o zaman paralel olur ki, baxın, y bərabərdir k1x üstə gəl b1, bir də y bərabərdir k2x üstə gəl b2. Düz xətlərin paralel olması üçün k-lar bir-birinə bərabər olmalıdır, b-lar isə fərqli olmalıdır. İndi bizim tənliyimizdə k-mız nədir? Mənfi 3-dür. Bax, mənfi 3x plus 2 düz xəttinə paralel olan düz xəttin k-sı da mənfi 3 olmalıdır. Baxın, A variantdə k-mız nədir? Mənfi 3-dür. Amma b-ləri fərqli olmalıdır, b-ləri də fərqli. Digər variantlara baxsaq, heç bir variantda mənfi 3 yoxdur. Ona görə paralel olan A variantıdır. Dördüncü sual. İndi deyir ki, koordinat başlanğıcından keçsən, 5x çıx 23 düz xəttinə paralel olan düz xəttin tənliyini tapın. Dedi ki, paralel olması üçün k-lar nə olmalıdır? Bir-birinə bərabər olmalıdır. Bunun k-sı 5x-dirsə, 5x minus 23 düz xəttindən paralel olan düz xəttinə k-sı 5x olmalıdır. Bax, dedi də k-mız 5x-dir, 7 də k-mız 5x-dir. Digər k-lar fərqlidir. Koordinat başlanğıcından keçsin dediyi üçün koordinat başlanğıcından keçən düz xətt 5x-dir. Yəni, y bərabərdir kx, düz mütənasib funksiyanın qrafiki, k müsbət olarsa 1 üstdən keçir, yəni koordinat başlanğıcından keçir. Mənfi də olsa 2, 4-dən keçirdi. Yəni, kx düz mütənasib funksiyanın qrafiki koordinat başlanğıcından keçir. Amma y variantı kx plus b-dir, xətti funksiyadır. Y bərabərdir kx plus b. Kx plus b xətti isə təxmin birini çəkirəm, b nöqtəsindən keçir, koordinat başlanğıcından keçmir. B 0 olmalıdır ki, o koordinat başlanğıcından keçsin. 4-də olur d variantı. 5-ci suala baxaq. 5-ci sualda, deməli, AX üstə gəl BY bərabərdir. AB düz xətti, OX soxu ilə 60 dərəcəli bucaq əmrə gətirir. A böl B nisbətini tapın. Deməli, Y bərabərdir KX üstə gəl B düz xəttin tənliyidir. Bax, bunu Y bərabərdir KX plus B-yə gətirəcəyik. KX plus B şəklində gətirəcək. K burada bucağı əmsaldır və K nə bərabərdir? Tangens alfaya. Tangens alfa, alfada düz xəttin x oxunu müsbət istiqaməti ilə əmrə gətirdiyi bucaq, yəni iti bucaqdır. Biz bunu KX plus B şəklində gətirək. Onu da yazırıq burada. Deməli, BY-i yazıram. BY bərabərdir. AX-ı sağa keçirəm. Olur, mənfi AX üstə gəl AB. İndi hər tərəfi Y-i tapmaq üçün B-yə bölürəm. Y bərabərdir A böl BX üstə gəl. AB-ni B-yə bölsəm, B-lər gedəcək və AB böl B. B-lər gedir, nə qalır burada? A qalır da. A. Deməli, bizdə indi KX-in əmsalda, baxın, K nədir? Mənfi A böl B-dir. X-in əmsalı K-dır, A böl B-dir. Onu da yazırıq. K Yəni, mənfi A böl B bərabərdir nəyə? K nəyə bərabərdir? Tangens alfaya. Tangens 60 dərəcəyə. Onda mənfi A bölsün B. Tangens 60 dərəcə qiyməti kökdə 3-dür. A böl B-ni tapsam burada mənfi 1 deməkdir. Kökdə 3-ü mənfi 1-ə vursam, bölsəm mənfi kökdə 3-ə eləyər B variantı. 6-cı sualda yenə eyni şəkildədir.
6-cı sual. Deməli, 6-da bizə veribdir. A, X, üstə gəl, B, Y, bərabərdir, A, B. O, X oxudu 45 dərəcədə bucaq əmrə gətirir. Yəni, dedik ki, düz xətin tənliyi Y bərabərdir, K, X üstə gəl, B-dir. Burada K bucaq əmsaldır və nəyə bərabərdir? Tangens alfaya bərabərdir. İndi biz bunu, bu tənliyi Y bərabərdir, K, X plus B şəklinə gətirəcək. Onun üçün neynir? Yazırıq, B, Y bərabərdir, A, X-i sağa keçirəm, olur mənfi A, X üstə gəl, A, B. İndi hər tərəfi B-yə bölürəm. Y bərabərdir. Mənfi A böl B, X, A, X-i B-yə böldü, üstə gəl, A, B bölünsün B. AB-ni B-yə bölün də baxın, B-lər xisar gedir, nə qalır? Burada A qalır. Tapdıq, deməli burada X-in əmsalı nədir? Bizdə K-dır. X-in əmsalı K-dır. X-in əmsalı nədir? Bizdə mənfi A böl B-dir. Deməli, K nəyə bərabərdir? Mənfi A bölünsün B-yə. Axı, biz dedik, K-da tangens alfadır. Yəni, mənfi A bölünsün B-ni tangens alfaya. Alfanı nə verib? Bizə 45 dərəcə verib də. Tangens 45 dərəcəyə bərabər edirik. Mənfi A bölünsün B, tangensin 45 dərəcə qiyməti 1-dir. Buradan B böl A-nı tapsam, yəni A böl B bərabərdir mənfi 1-ə. 1-i mənfi 1-ə böldüm. Tərsini çevirsəm, B böl A da elə mənfi 1 olacaqdır. Elə mənfi 1-in tərsini mənfi 1-dir. A variantı. Aha, 7-ci sualda. Deməli, A və B-nin koordinatlarını veribdir. A-nın koordinatı 5, mənfi 2-dir. B-də isə mənfi 4, 10-dur. Deyir ki, A və B nöqtələri arasındakı məsafəni tapın. Dedi ki, 2 nöqtə arasındakı məsafə düsturu bu şəkildədir. A-nın koordinatları x1, y1, B-də isə x2, y2 olarsa, AB məsafəsi kök altı x-lər 1 çıxıb kvadrat yüksəlir, y-lər 1 çıxıb kvadrat yüksəlir. Onda modulda AB bərabərdir kök altında. X2-miz mənfi 4-dür, çıxılsın X1-miz 5-dir, kvadratı üstə gəl. Y2-miz 10-dur, çıxılsın mənfi 2, üstə gəl 2 olacaq. Çıx mənfi 2, 2 mənfi müsbət 2 eləyir, kvadratı bərabərdir. Mənfi 9 çıx 5, mənfi 4 çıx 5, mənfi 9 eləyir, mənfi 9-un kvadratı üstə gəl. 12-nin kvadratı bərabərdir, kök altı 9-un kvadratı eləyər 81, 12-nin kvadratı eləyər 144. 225, 225-dən də kökünə çıxacaq 15. D variantı. 8-ci sual. M parametrinin hansı qiymətində bu və bu düz xətlərin kəsişmə nöqtəsi O, X oxu üzərində olar? Əgər düz xətlər X oxun üzərində kəsişirsə, X oxun üzərində Y nə olurdu? 0 olurdu. Bax, bu Y-ə 0 veririk. Burada da bu Y-ə 0 veririk. X oxun üzərində nöqtə düz xətt X oxun üzərində isə həmin nöqtənin Y-ə 0 olur. Onda Y-ə 0 versən, birinci tənliyimizdə nə qalır? 2 çıxılsın, M vurulsun, 2 qız, çıx 6, bərabər 0. 2-ci sənət Y-ə 0 versəm nə qalacaq? 3, M, 2 qız, üstə gəl, 2, bərabər 0 qalır. Yeni təkər oran. Deməli, X oxun üzərində, kəsişmə nöqtəsi X oxun üzərində isə həmin nöqtə Y-ə 0 olur. Bunu vurub açırıq. 2 çıxılsın, M, 2 qız, çıx 6, bərabər 0-a. Buradan da MX-ı tapaq. 3, MX bərabərdir, mənfi 2. MX bərabərdir. Mənfi 2 bölünsün 3. Gətirə burada yerinə qoyaq. 2 çıxılsın. MX-in yerini yazıram. Mənfi 2 bölü 3. Bu da mənfi olur. Müsbət 2 bölü 3. Çıx 6. Bərabərdir 6-ya. 6-ın sağa keçirəm. 2X bərabərdir. 6-dan çıxıram 3-də 2-ni. O da bərabərdir 3-də. 6-nı 3-ə vururam. 18. Çıx 2. 2X bərabərdir. 18-dən 2 çıxıram. 6 bölü 3. Hər səhv 2-yə bölsəm. 16-ın 2-yə bölsəm. 8 bölü 3. Bizə də M lazım idi axı. Gətirək yerinə qoyaq. M vurulsun, X-in yerinə yazıram. 8 bölünsün 3, o da bərabərdir. Mənfi 2 bölünsün 3-ə. 3-lər gedir. 8-M bərabərdir mənfi 2-yə. M də bərabərdir. Mənfi 2 bölünsün 8. 2-yi xısar etsəm, M bərabərdir. Mənfi 1 bölünsün 4 olur. Yəni, mənfi 1 böl 4-də nə deməkdir? Mənfi 0 tam %25 deməkdir. A variantı. 9. Düz xətti bucaq əmsalını tapın. Deməli, düz xəttimiz 4x üstə gəl 3y bərabərdir 7 şəklindədir. Deməli, düz xəttin tənliyi y bərabərdir kx plus 5 şəklindədir. Burada k bucaq əmsaldır. Bucaq əmsalı k-dır. Yəni, biz bu tənliyi y bərabərdir kx plus 5 şəklini gətirib, oradan k-nı tapmalıyıq. Bunun üçün 3y qalır solda. Müsbət 4x-i sağa keçirəm, olur mənfi 4x. Üstə gəl 7. Müsbət 4x, sağ kesin mənfi 4x. Y-i tapanda 3-ə böləcəm hər tərəfi. Mənfi 4-ü 3-ə bölürəm. X, üstə gəl, 7-ni də 3-ə bölürəm. İndi düz xəttin bucaq əmsalı K-dır. K-dır, X-in əmsalıdır. X-in əmsalı nədir bizdə? Mənfi 3-də 4-dür.
Onda K bərabərdir. Bu cərəm salımız mənfi 4 bölünsün 3. Yəni B variantı. Bu salda düz xəttin bu cərəm salını istəyir. Deməli 2x üstə gəl 3y bərabərdir 5 düz xəttində. Bu cərəm salını tapaq. Deməli y bərabərdir. Kx üstə gəl B düz xəttin tənidir. Və bu, burada K nədir? Bu cərəm saldır. Yəni K'ını istəyir bizdən. Əvvəlcə bu düz xətti Kx plus 5 şəklinə getirək. 3y bərabərdir. 2x'i sağa keçirəm. Mənfi 2x. Üstə gəl 5. Bərabərdir. 3'ə bölürəm hər tərəfi. Mənfi 2'ni bölürəm 3'ə. 5'i də bölürəm 3'ə. Deməli, düz xəttin bucaq əmsalı, yəni x'in əmsalı nə oldu bizdə? Mənfi 3'də 2 oldu. Mənfi 3'də 2 D variantı. 11-ci sual. Koordinat müstəvisində B nöqtəsindən keçən düz xəttin tənliyi hansıdır? Deməli, fikir versək, qrafik x oxundan keçib və y-ə paraleldir. Deməli, x oxundan keçib y-ə paralel düz xətt x bərabərdir A düz xəttdir. X bərabərdir A düz xəttinin qrafiki x-in A nöqtəsindən keçən bir düz xəttdir. A mənfi olarsa solda olur, müsbət olarsa sağda olur. Bax, deməli, x oxundan keçib y-ə paralel düz xətt x bərabərdir A düz xəttdir. Yəni bu qrafik x bərabərdir A düz xəttinin qrafikidir və bu görür ki bu nöqtənin x-i neçədir? Bu x də mənfi 1-dir. Onda burada olacaq x bərabərdir mənfi 1 düz xəttdir. X-a paralel düz x oxundan keçib y-ə paralel düz xətt x bərabərdir A düz xəttidir. 12-də də həmçinin o şəkildə baxın x-dan keçib. X-dan keçən düz xətt x bərabərdir A düz xəttidir. X-imiz neçədir bizim 1-dir. Onda x bərabərdir 1 düz xəttdə olur bu. X bərabərdir 1, Y variantı. 13-cü sualda isə Y-dən keçən düz xəttdir. Y-dən keçən düz xətt isə Y bərabərdir A düz xətti. Deməli, X-dən keçən düz xətt, daha doğrusu Y-dən keçən düz xətt, Y bərabərdir A düz xəttidir. Burada da görürük ki, düz xətt Y-də keçib, y-dən keçib x-ə paraleldir. Onu bu olacaq y bərabərdir a düz xətti və ya y bərabərdir c dedilər sabit funksiya. Y bərabərdir c yazmırlar. Bu sadəcə şərhlənmədir, yəni sabit ədəddir. Bu nöqtənin də y-i necədir? X-i 1-dir, y-i mənfi 4-dür. Onda bu olacaq y bərabərdir mənfi 4 düz xətti. C variantı. Y-dən keçdiyi üçün y bərabərdir olur. 14 də həmçin y-dən keçdiyi üçün y bərabərdir. Y-i də 4 olduğu üçün y bərabərdir 4 düz xətti olur. C variantı. Bir dümləşdik. Y-dən keçən düz xətt y bərabərdir C düz xətti olur. X-dən keçən düz xətt isə x bərabərdir A düz xətti olur. 15-ci sual. Deməli 15-ci sual deyir ki 8 mənfi 6 cütü AX üstə gəl 4Y bərabərdir 32 tənliyin həlli olarsa A-nı tapın. Deməli, burada 8X-dir. Y-də mənfi 6-dır. Onda gətirib X-in yerinə 8 yazırıq. A vur 8, 8A üstə gəl 4 vurulsun. Y-in də yerinə mənfi 6 yazırıq. Bərabərdir 32-yə. 8A-ya vuruq 8A çıxılsın. 4-ü mənfi 6-ya vuracaq. Mənfi 24 bərabərdir 32-yə. 8A bərabərdir 32-nin 24-ü topluyuruq 56. A da bərabərdir 56-nı 8-ə bölsək 7. B variantı. 16-cı sual. K-nın hansı qiymətində bu və bu düz xətləri paraleldir? İki düz xət nə zaman paralel olur da? Qaydanı yazaq. Y bərabərdir K1X üstə gəl B1. Bir də Y bərabərdir K2X üstə gəl B2. İki düz xətdir. K1 bərabərdir K2. B1 fərqlidir B2 olarsa. Onda düz xətlər deyirdik ki, paraleldir. Paralel olmaq üçün K-ları bərabər olmalıdır. Bizim düz xəttimizdə biri 2X üstə gəl. Biri 2 kız üstə gəl y bərabərdir 3-dür. Digər isə 9 kız üstə gəl k y bərabərdir 7-dir. Deməli, bunların k-larını tapıb bərabərləşdirməliyik. Əvvəlcə bunu y bərabərdir kx plus 5 şəklinə gətirək. Y bərabərdir 2 kızı sağa keçirəm olur. Mənfi 2 kız üstə gəl 3. K y bərabərdir 9 kızı sağa keçirəm. Mənfi 9 kız üstə gəl 7. Deməli, baxın, bu düz xəttin k-sı neçədir? Mənfi 2-dir. Burada y-i tapmaq üçün k-ya bölək əvvəlcə. K-ya bölsəm hər tərəfi mənfi 9-u k-ya bölürəm. Mənfi 9 böl k-x üstə gəl 7 böl k. K nədir? Bizdə x-in əmsalıdır da. Deməli, burada x-in əmsalı mənfi 2-dir. K-mız mənfi 2-dir. Burada x-in əmsalı isə mənfi 9 böl k-dır. Deməli, k-imiz nə bərabər olacaq? K-2-də bərabər olacaq. Mənfi 9 bölünsün k-ya.
Dedi ki, paralel şərtlərində K-lar bərabər olmadı. Onda K-ları nə edirik biz? Bərabərləşdiririk. Mənfi 9 bölünsün K-nı bərabər edirik mənfi 2-yə. Hər tərəfi mənfi 1-ə vursaq, mənfilər gedər. 2K bərabərdir 9. K da bərabər 9-u 2-yə bölərik. 4 tam 10-da 5. B variantı. 17 də həmçinin eyni şəkildədir. 17-də də. Deməli, düz xətlərimiz 2 qız üstə gəl 5 y bərabərdir 8. 3 qız üstə gəl a y bərabərdir 5. Əvvəlcə nə edəməli biz bunları? Y bərabərdir k2 qız üstə gəl 5 şəklinə gətirməliyik. Bunun üçün 5 y-i yazırıq. 2 qızı sağa keçiririk. Mənfi 2 qız üstə gəl 8. Y-i tapmaq üçün hər tərəfi 5-ə böləcəm. Mənfi 2-ni də bölürəm 5-ə. Üstə gəl, mənfi 2 bölən 5-ə. Yəni, x var. Üstə gəl, 8 bölünsün 5. Eyni şəkildə buradan da y-i tapaq. A, y bərabərdir. 3x sağa keçirəm. Mənfi 3x üstə gəl 5. Y bərabərdir. A-ya bölürəm. Mənfi 3 bölünsün a, x üstə gəlsin. 5 bölünsün a-ya. Deməli, burada K-mız neçədir? Mənfi 5-dikidir. KX-in əmsalıdır da. KX-in əmsalıdır. Burada isə mənfi 3 bölünsün A-dır. Dedi ki, paralel olması üçün, bayaq 16-cı sualda izah elədik. Paraleli şərt nə idi? Y bərabərdir K1X üstə gəl B1. Y bərabərdir K2X üstə gəl B2. Bax, budur. K-lar bir-birinə bərabər olanda, B-lər fərqli olanda paraleldir. Yəni, iki düz xatın bir-birinə paralel olması üçün K-ları bərabər olmalıdır. Onda biz burada K-ları bərabərləşdirəcəyik. K-mız mənfi 3 böl A-dır. Mənfi 3 böl A-nı bərabər edirik. Mənfi 2 bölünsün 5-ə. Hər tərəfi mənfi 1-ə vursaq, mənfilər gedir. Çarpaz vururuq. 2-ni A-ya vururuq. 2A. 5-i 3-ə vururuq. 15. A da bərabərdir. 15-i 2-yə bölsəm, 7 tam 10-da 5. Deməli, A variantı olacaq 17-də. 18. Düz xəttin ordinat oxu ilə kəsişmə nöqtəsini tapın. Ordinat oxu hansı oxudur? Y oxudur. Düz xat Y oxunu kəsəndə X-i nə olur? 0 olur. X oxunu kəsəndə Y 0 olur. Ordinat oxu kəsişmə nöqtəsi. Yəni, ordinat oxu kəsişmə nöqtəsini tapmaq üçün X-ə 0 veririk. Burada X-ə 0 versək, nə qalacaq? Mənfi Y üstə gəl 4, bərabərdir 0. Mənfi Y-i sağa keçirsəm, müsbət Y bərabərdir 4 qalır. Y 4-dürsə, X-i nə olur dedik? 0 olur da. X 0-dır, Y də 4-dür. Yəni, 0, 4, D variantı. 20-də isə deyir ki, apsis oxu ilə kəsişmə nöqtəsi. Apsis hansı oxudur? X oxudur. X oxu ilə kəsişmə nöqtəsini tapanda isə Y-ə 0 verirəm. Burada Y-ə 0 versəm, nə qalacaq? 2 qıt çıx 8 bərabərdir 0. 2x bərabərdir 8-ə. X də bərabər 8-ə 2-yə bölsəm 4. X-im 4-dür, Y-im 0-dür. Onda nöqtəm nə olacaq? 4, 0. X 4, Y 0, B variantı. 20. A-nın hansı qiymətində x plus a y bərabərdir 5 düz xətti qrafiki ordinat oxunu kəsmir. Ordinat y oxudur. Y oxunu kəsmir o deməkdir ki, baxın, yəni qrafikin y oxunu kəsməməsi üçün bu y-dir, bu da x-dir. Bax, qrafik bu vəziyyətdə olmalıdır ki, y oxunu kəsməsin, y-ə paralel olsun. X-dən keçib y-ə paralel olan düz xəttə nə idi? X bərabərdir a düz xəttidir və yaxud da x bərabərdir c düz xəttidir. X bərabər isə, yəni burada Y olmamalıdır. Y 0 olmalıdır. Y 0 olmalıdır. Y-in də, yəni burada olmasının A nə olmalıdır? 0 olmalıdır da. A bərabərdir 0. A bərabərdir 0 olmalıdır ki, X bərabərdir 5 qalsın. X bərabərdir 5 düz xəttdə nə olacaq? 5-dən keçən Y-i paralel bir düz xətt olacaq. B variantı. Yəni təkrarlayıram. Y-i ordinat oxunu kəsmir, bu vəziyyətdə olmalıdır. Y-i paralel X-dən keçən, X-dən keçən düz xətti X bərabər C düz xətti. Yəni orada Y olmamalıdır. Yəni A 0 olmalıdır. 21-ci sual. Deyir ki, A-nın hansı qiymətində mənfi 1, mənfi 8 cütdür? Bu tənliyin həllidir. Birinci yerdə duran X-in qiymətidir, ikinci yerdə duran Y-in qiymətidir. X-in yerini mənfi 1 yazırıq. A-nı mənfi 1-ə vursam, mənfi 1-ə çıxılsın. Y-in yerini mənfi 8 yazırıq, bərabərdir 4-ə. Mənfi A, 2 dənə mənfi eləyir, müsbət 8, bərabərdir 4-ə. Mənfi A bərabərdir, 4-dən 8-ə çıxaram, mənfi 4. Hər tərəfi mənfi 1-ə vursam, eləyəcək A bərabərdir 4, C variantı. 22-ci sual. 2x plus y bərabərdir 4 tənliyinə uyğun olan düz xəttin qrafiki hansıdır? Deməli, bir dəfə biz x-ə 0 veririk, y oxunu harada kəsir, o nöqtəni tapırıq. X-ə 0 versəm, 2-ni 0-a vursam 0, y bərabərdir 4 qalır. Deməli, qrafik y oxunu 4-də kəsəcək.
Bir dəfə y-yə 0 veririk. X oxunu harda kəsir, onu tapırıq. Y-yə 0 versəm, x bərabər 4, x bərabər 2. Gəlin, indi bunun qrafikini quraq. Deməli, baxaq. Y oxunu harda kəsəcək bu? Y-yi kəsəcək 4-də. Müsbət 4-də. X-i harda kəsəcək? Müsbət 2-də. Deməli, bax, bu nöqtələrdən keçən bir düz xətt çəkirik. Olur həmin bu funksiyanın qrafiki. Baxaq, hansı variantdadır? Belə bir qrafik Y variantına uyğun gəlir. Y. Deməli, yadda saxlayaq. Y qoxunu kəsən nöqtədə x 0 olur. X-a 0 verib y qoxunu harda kəsir onu tapırıq. X oxunu kəsən nöqtədə y 0 olur. Y-ə 0 veririk, x oxunu harda kəsir onu tapırıq. 23-cü sualda yenə eyni şəkildə. 23. Y çıxılsın 2x bərabərdir 6. Düz xəttin qrafikini göstərin. Bir dəfə yenə x-a 0 verəcəm. Y-ə harda kəsir onu tapacağım. X-a 0 verirsəm bu getdi. Qalır. Y bərabərdir 6. Y-ə 6 kəsəcək. Bir dəfə də Y-ə 0 verəcəm. X oxunu harda kəsir, onu tapacağım. Y-ə 0 versəm nə qalacaq burada? Mənfi 2x bərabərdir 6. X bərabərdir 6-nı mənfi 2-yə bölsəm, mənfi 3. Qrafikini quraq bunun. Deməli, X-i kəsəcək. X-i mənfi 3 nöqtəsində kəsəcək. Bura olsun mənfi 3 nöqtəsi. Mənfi 3. Y-i harada kəsəcək? Müsbət 6-da. Bu Y-dir, bu da X-dir. Bu da Y-in müsbət 6 nöqtəsidir. İndi həmin nöqtələrdən keçən düz xətti çəkirik. Olur bizim qrafikimiz. Daha görə hansı variantı uyğun gəlir? 6 mənfi 3 fikir versə C variantına daha uyğundur bu. C variantı. 24-cü sual. Düz xəttinin koordinat oxları ilə əmrə gətirdiyi üç bucağın perimetrini tapın. Demək, gəlin bunun qrafikini quraq. Bir dəfə x-a 0 veririk. Y oxunu harda kəsir, onu tapırıq. X-a 0 verirsəm, bu gedir. X-a 0 verəndə olur mənfi 3y çıx 12 bərabərdir 0. Mənfi 3y bərabərdir. Mənfi 12-nin sağa keçirir, müsbət 12. Y bərabərdir. Deməli, 12-ni mənfi 3-ə bölsək, mənfi 4. Deməli, Y oxunu mənfi 4-də keçəcək. Bir dəfə də deməli, biz Y-ə 0 verəcək. X oxunu harda kəsir, onu tapacaq. Y-ə 0 versək, Y gedir. Qalır 2K, çıxılsın 12, bərabərdir 0. 2X bərabərdir 12-yə. 12-ni 2-yə bölsə, X bərabərdir 6. Deməli, düzbucaqlı koordinat sistemində bu düz xəttin qrafikini quraq. Gəlin. Deməli, x-imiz olacaq müsbət 6. Bu olsun müsbət 6 nöqtəsi. Tutaq ki, y-imiz də olacaq mənfi 4. Bu da mənfi 4 nöqtəsi olsun. Bu bizim qrafikimiz və bunlardan keçən düz xətt olacaq bu şəkildə. Həmin üç bucağın deyil, perimetrini tapın. Baxın, buradan bura qədər məsafə 6-dır. Yəni, bu katetim 6-dır. Mənfi 4-dən bu məsafə moduzu götürdü. Buradan bura qədər məsafə 4-dür. 6 bura, 4 bura. Pifaq oradan gəlin, bunun hipotenuzunu tapaq. Deməli, S bərabərdir. Hipotenuz S bərabərdir. Kök altı 6-nın kvadratı, üstə gəl 4-ün kvadratı. Kök altı 6-nın kvadratı 36, 4-ün kvadratı 16. Kök altı 52. 52 də nə deməkdir? 13 vurulsun, 4 deməkdir. 4-dən 2 çıxır, 13 qalır kökün altında. Yəni, bura olur S hipotenuzumuz. 2 kök altında 13. İndi bizim perimetrimizdir. Perimetrini də tapanda 3 bucağın perimetri 1, 2, 3 tərəfin cəmi deməkdir. P bərabərdir. Bir tərəf 6-dır, bir tərəf 4-dür, bir tərəf 2 kök altında 13-dür. Bunları cəmləyirik. 6-dan 4 topluyuruq, 10. Üstə gəl, 2 kök altında 13. Y variantı. 25-də həmçinin eyni şəkildədir. 4x, üstə gəl 3y, çıxılsın 24, bərabərdir 0 düz xətti və koordinat oxların əmrə gətirdiyi üç bucağın perimetrini tapın. Yenə eyni şəkildə bir dəfə x-a 0 veririk. Qalır 3x 0 verdi, getdi bu. Qalır 3y, çıx 24, bərabərdir 0. 3y bərabərdir 24-də, y bərabərdir 24-ə bölsəm 8. X-a 0 verib, y qoxunu harada kəsir, hansı nöqtəyə kəsir, onu tapırıq. Bir dəfə isə y-ə 0 veririk, x oxunu hansı nöqtə kəsimi tapmaq üçün. Y-ə 0 versən burada qalır, 4-ə çıxılsın 24, bərabərdir 0.
4x bərabərdir 24'a, x bərabərdir 24 4'ə bölsəm 6. Bunu düzbucaqlı koordinat sistemində bunun qrafikini quraq. Deməli, x oxunu kəsəcək 6 nöqtəsində, burasının 6 nöqtəsi, y oxunu kəsəcək 8 nöqtəsində. Bunlardan keçən düz xətt çəkirik. Deməli, bura y-in 8 nöqtəsizsə, buradan bura qədər məsafəm nə olacaq? 8. Yəni bu kadidim 8-dir. Düz bucaqlı bucaqdır bu. Bu 6-dırsa, buradan bura qədər məsafə 6. Pifaqor ədədləri, kadidlərim 6, 8, 10-da. İpotenuzum neçə olurdu? 10 olurdu da. Perimetr istəyir bizdən. P-də bərabərdir 6 plus 8 plus 10, 24. Perimetr olacaq 24, A variantı. Pifaqor ədədlərin yəqin ki, əzbər bilir 6, 8, 10 və yaxud da bilməyənlər üçün yazıram. Pifaqor teoremi necədir? Hipotenuzun kvadratı, tutaq ki, bu 10 bilmirik. Hipotenuzun kvadratı bərabərdir kadidlərin kvadratlarının cəminə. S kvadrat bərabərdir 36 plus 64, 100. S də bərabərdir 10-a. 26-cı sual. Deməli, S 3, 3 və D mənfi 5, mənfi 5. Nöqtələrinin keçən düz xəttin tənliyini yazın. Deməli, burada elə aydın görünür ki, bu y bərabərdir, x düz xəttidir. Çünki x 3 olanda y 3 olur, x 5 olanda y 5 olur. Yəni, fikir verirsiniz, x y-ə bərabərdir. X bərabərdir, y d variantıdır. Amma daha ətraflı yazsaq, düz xəttin tənliyi y bərabərdir k x üstə gəl 5 şəklindədir. Gətirib yerini yazırıq. Bir dəfə x-in yerinə 3, y-in yerinə 3 yazırıq. Y-in yerinə 3 yazıram, bərabərdir k vurusun x-in yerinə 3 yazsam 3k üstə gəl 1. Bir dəfə də x-in də yerinə 5 yazacaq, y-in də yerinə 5 yazacaq, mənfi 5. Y-in yerinə mənfi 5 yazacağam, x-in yerinə mənfi 5 yazdım, k-nı mənfi 5-ə vursam mənfi 5k üstə gəl 1. Aha, yəni gəlin bunlar çıxaq 6-6. Deməli, 3-dən mənfi 5-ə çıxsam, 3 çıx, mənfi 5 toplanır da, bu olur 8. Bərabərdir, 3 çıx, mənfi 5, 8K. B-dən də B-ni çıxsam, 0. 8K bərabər 8, deməli, K bərabərdir 1. K-nı tapdıq 1, gətirir yerinə qoyaq, birinci tənlikdə B-ni tapaq. 3 bərabərdir, K-nı yerinə 1 qoysam, 3 üstə gəl B. B-də bərabərdir 0. K1, B0. Gətir burada yerinə yazsaq, Y bərabərdir, K-nı yerinə 1 yazacağım, 1-i qıs, B-nin yerinə 0 yazsam, Y bərabərdir X olur. D variantı. 27-ci sual. 27-ci sualda da yenə eyni şəkildədir. Deməli, A nöqtəsi mənfi 1, müsbət 1. B nöqtəsi 1, mənfi 1-dir. Nöqtələrinə keçən düz xəttin tənliyini yazın. Dedik ki, düz xəttin tənliyi y bərabərdir kx üstə gəl 5 şəklindədir. Burada yerini yazacaq və yaxud da görürsünüz ki, x ilə y bir-birinin əksidir. X mənfi 1 olanda y 1 olub, x 1 olanda y mənfi 1 olub. Deməli, bu y nə bərabərdir? Mənfi x-in əksinə bərabərdir. Bunda sola keçsək, y üstə gəl x bərabərdir 0 olur. Bu B variantına uyğun gəlir. Yəni, daha ətraflı da yazsaq. Deməli, x-in yerinə mənfi 1, y-in yerinə 1 qoyuram. Y-in yerinə 1 qoyuram, x-in yerinə mənfi 1 qoyuram, mənfi 1k üstə gəl B. Yenə x-in yerinə 1, y-in yerinə mənfi 1 qoyuram. Y-in yerinə mənfi 1 qoyuram, x-in yerinə 1 qoyuram, k-nı 1-ə vursam k üstə gəl B. 6-da çıxaq. 1 çıx, mənfi 1. Toplanır olur 2. Mənfi 1k, mənfi 1k çıx, 1k. Mənfi 1 çıx, 1 də mənfi 2 eləyir də. B-dən də B-nin çıxanda 0. Onda k bərabərdir 2-ni mənfi 2-yə bölsəm, mənfi 1. K-nı tapdım, mənfi 1 gətirib yerinə qoyuram. Birinci də qoyuram, 1 bərabərdir. K-nı yerinə mənfi 1 qoyuram, qarşıda 1 dənə mənfi olur, müsbət 1. Üstə gəl, B. B də bərabərdir, 1-dən 1-i çıxsam, 0. B oldu, 0. K-da mənfi 1-dir. Gətirib xətti tənliyimdə yerini yazıram. Y bərabərdir, K-nı yerinə mənfi 1 yazıram, olur, mənfi 1, X, B-də 0-dır. Sola keçirsəm, onda mənfi X-i sola keçirsəm, Y üstə gəl, X bərabər 0 olur da, B variant. 28-ci sualda hansı şərt ödəndikdə A, X, üstə gəl B, Y, üstə gəl C bərabərdir 0 düz xətti, o X oxuna paraleldir. Deməli, X oxuna paralel olan düz xət gəlin baxaq. Bu X-dir, bu isə Y-dir. X oxuna paralel olan düz xət sabit funksiyadır. Y bərabərdir C funksiyasıdır. Sabit funksiya. X oxuna paralel düz xətt sabit funksiya, y bərabər c-dir. Baxın, y də var, c də var. Amma nədir? X yoxdur. X olmamalıdır burada. Yəni,
X'in de olması için A ne olmalıdır? A 0 olmalıdır. B ve C ise, bak burada B ve C ise, yani Y de iştirak etmelidir, sabit de C de iştirak etmelidir. B 0'dan farklı olmalıdır, C de 0'dan farklı olmalıdır. Gəlin, baxaq, A'nın variantı uyğun gəlir. 8'in variantları bu tərəfdədir. D variantına uyğun gəlir, baxın. A bərabər 0, B fərqli 0, C fərqli 0. 29-da isə deyir ki, düz xətt Y qoxuna paraleldir. Deməli, Y qoxuna paralel düz xətti isə X bərabərdir A düz xəttidir. X bərabərdir, X'dan keçən düz xətt, X bərabərdir A və yaxud da X bərabərdir C yazıq, sabit də bu C. X'dan keçən, Y paralel düz xətt, X bərabərdir C düz xəttidir. Yəni, burada da Y olmamalıdır. Yəni, X olmalıdır, bir də C olmalıdır. Y-in olması üçün B nə olmalıdır? 0-a bərabər olmalıdır. B bərabər 0 olmalıdır, Y iştirak etməsin. A da 0-dan fərqli olmalıdır, C də 0-dan fərqli olmalıdır. Deməli, bu da B variantına uyğun gəlir. A 0-dan fərqli, B 0, C də 0. Yəni, baxın, məsəl üçün, B tutaq ki, 0-dır. A da 1 ədəd olsun, məsəl üçün, 2. 2 qız. C də olsun, məsəl üçün, mənfi 4. Bərabərdir, 8 olsun, məsəl üçün. 8 olsun C də, mənfi 8, bərabər 0. Deməli, 2x bərabər 8, x bərabər 4. X bərabər 4 düz xəttə nədir? 4-dən keçən sabit bir düz xətt olacaqdır. Y-ə paralel bir düz xətt. Bax, bu şəkildə bu deməkdir. İndi 30-da. 30-da isə deyir ki, koordinat başlanğıcından deməli, koordinat başlanğıcından keçən düz xətt isə düz mütənasib funksiyadır. Y bərabərdir kx. Y də var, x də var. Amma sabit yoxdur burada. Koordinat başlanğıcından keçən düz xətt. Baxın, düz mütənasib funksiya qrafiki bu şəkildə idi də. X-dir, bu da Y-dir. Koordinat başlanğıcından keçən Y bərabərdir kx-dir. Y də var, X də var, amma C yoxdur. Ona görə C nə olmalıdır? Y bərabərdir kx üstümüzü buradan yazaq. Y bərabərdir kx. Deməli, C yoxdur. C 0 olmalıdır. A 0-dan fərqli. B də 0-dan fərqli olmalıdır. Aha, onda buna 30-a uyğun gəlir A variantı. Yəni, təkərim, koordinat başlanğıcından keçən düz xətt Y bərabərdir KX-dir. Yəni, Y də var. KX plus B. Yəni, sabit yoxdur da. Sabit olsa B nöqtəsindən keçir. Koordinat başlanğıcı, yəni 0 da burada sabit. Bu şəkildə. 31-də deyir ki, koordinat başlanğıcından keçmir. Hə, 31-də isə deyir, koordinat başlanğıcından keçmirsə, bax, bu düz xətt, yəni belə də koordinat başlanğıcından keçmir. Yəni, bir B nöqtəsindən. KX plus B də artıq burada. Kx plus B. Deməli, Y bərabərdir. Kx plus B. Kx plus B. Qrafiki necə idi Kx plus B-nin? Yadımıza salaq. Kx plus B düz xəttinin qrafiki B nöqtəsindən keçən düz xəttidir. Yəni, burada bayaq koordinat başlanğıcından keçən deyirdi. Koordinat başlanğıcı nədir? B 0 idi. Y bərabərdir Kx idi. İndi burada sərbəst hədd iştirak etməlidir. Yəni, bu sərbəst həddimiz var. A, C. Sərbəst hədd C 0-dan fərqli olmalıdır. Bu C sərbəst həddi olmalıdır ki, o həmin nöqtədən keçsin. Yəni, koordinat başlanğıcından keçməsin. Sərbəst hədd 0-dan fərqli A variantı. Baxın, burada hamısı C ilə 0-a bərabərdir. A variantı olur burada. 32. Düz xətlə çevirən toxuma nöqtəsini tapın. Deməli, bizə verib X plus Y çıxılsın 2 bərabərdir 0. Bir də X çıxılsın 2-nin kvadratı üstə gəl. Y plus 4-ün kvadratı bərabərdir 8. Düz xətt ilə çevirən toxuma nöqtəsini tapın. Toxuma nöqtəsində bunlar üstə düşür. Qiymətləri bərabər olur. Yəni, x-y-ləri bərabər olur. Buradan, məsəl üçün, y-i tapsam, y bərabərdir. Mənfi 2-ni sağa keçirəm, müsbət 2. Müsbət x-i sağa keçirəm, mənfi x. Y nəyə bərabər olur? 2 çıx x-a. Y-i tapdım, 2 çıx x. Onda gətirib aşağıdakı tənlikdə y-in yerinə 2 çıx x yazıram. X çıxılsın 2-nin kvadratı üstə gəl. Y-in yerinə yazıram 2 çıxılsın x üstə gəl 4-ün kvadratı bərabərdir 8-ə. X çıxılsın 2-nin kvadratı üstə gəl. 2 üstə gəl 4, 6 eləyəcək. 6 çıx x-in kvadratı bərabərdir 8. Açıq bunu müxtəsərlə. Açıq beynin mötərizə kvadratı kimi. X kvadratı çıxılsın 2 vur x vur 2, 4 x. Üstə gəl 2-nin kvadratı 4. Üstə gəl. 6-nın kvadratı 36 çıxılsın. 2 vur 6, 12 vur x, 12 x. Üstə gəl x-in kvadratı. 8-ə keçirik sola. Çıx 8, bərabər 0.
x kvadı x kvadı toplasaq ne eləyəcək? 2x kvadratı, mənfi 4x, mənfi 12x gəlir, mənfi 16x. 36-nın üstə 4 gəlir, 40. 40-dan da 8 çıxsam 32. Bərabərdir 0. 2-yə bölürəm hər tərəfi. X kvadratı çıxılsın 8x üstə gəl 16 bərabərdir 0. Fikir versə bu da x çıxılsın 4-ün mötərizə kvadratı bərabərdir 0. X çıxılsın 4 bərabərdir 0. X bərabərdir 4-ə. X-i tapdıq 4. İndi gətirək yerinə qoyaq, y-i tapaq. Y bərabərdir 2 çıxılsın 4. 2-dən 4 çıxsa mənfi 2. Deməli, x-imiz 4 oldu, y-imiz də mənfi 2 oldu. 4 mənfi 2, bu da D variantına uyğun gəlir. 3-cü sualda, deməli, A mənfi 1, 2 nöqtəsindən keçəm. 3, x çıx, y çıx, 2 bərabər 0 düz xəttinə, parolan düz xəttinin tənliyini göstərin. Deməli, 2 düz xətt verilsə bizə, y bərabərdir, k1, x, üstə gəl, b1. Y bərabərdir K2X üstə gəl B2. Bu iki düz xat bir-birinə o zaman paralel olur ki, K'ları bərabər olsun, B'ləri fərqli olsun. K'lar bərabər olanda bir-birinə, K'lar bərabər olanda bu iki düz xat bir-birinə paralel olur. Gəlin bunu Y bərabərdir K2X plus B şəklində getirək əvvəlcə. Deməli, 3X çıx 2 qalsın solda, mənfi Y'ə sakitcə müsbət Y. Yəni, Y nəyə bərabərdir? 3X çıx 2-yə. İndi bizim K əmsalımız neçədir? Burada 3-dür. K nə idi? Bizdə X-in əmsalı K-dır da. K əmsalımız 3-dür. Deməli, bax, bu düz xəttə paralel olan digər bir düz xəttində K-sı nə olmadı? 3 olmadı. K-lar bərabər olmalıdır. Deməli, bu başqa bir düz xəttdir. İndi buna paralel bir düz xətt olacaq. 3X üstə gəl B. KX plus B-də axı K-sı 3 olmalıdır. Yəni, 3x-imiz 2 düz xəttdən paralel düz xəttində K-sı 3 olmadı, amma B-sini bilmirəm. B-sini də tapmaq üçün bizə nə verir? Baxın, x-y nöqtəsini verir. Mənfi 1, 2-dən keçir, deyir bu düz xətt. Onu gətirib, y-nin yerinə 2 yazıram. X-in yerinə mənfi 1 yazıram. 3-ü də mənfi 1-ə vursam, nə edəcək? Mənfi 3. Üstə gəl B. Mənfi 3-ü keçirəm bura. 2 üstə gəl 3 bərabərdir B-yə. Onda B də bərabərdir 5-ə. Onda bax, düz xəttimin tənliyi buydu da. Düzdür mü? Tapdıq, yerini yazıq. Y bərabərdir 3x üstə gəl, B-nin də yerinə 5 yazırıq. Olur onda 3x plus 5 A variantı. 34-cü sualda deyir ki, tənliklərdən hansının bucaq əmsalı mənfi 4-də 3-dür? Bucaq əmsalı K-dır, yəni K bərabərdir, mənfi 4-də 3 olsun. Bunlar baxmaq lazımdır. Ümumiyyətlə, düz xat Y bərabərdir, KX üstə gəl, B şəklindədir. Düz xat tənlik Y bərabərdir, KX plus B-dir. Burada K deyir ki, mənfi 4-də 3 olsun. Bizim gəlin A variantına baxaq. 3Y çıxılsın, 4Y bərabərdir, 1 verir bizə. Bu şəklə Y bərabərdir, KX plus B şəklində getirək. 3x, 1-i sola keçirəm, çıx 1, bərabər 4y-i sağa keçirəm, 4y. Yəni, bu nə deməkdir? 4y bərabərdir, 3y-i çıx 1 deməkdir da. Düzdürmə, indi buradan y-i tapaq. Y-i tapmaq üçün 4-ə böləcəm. 3-ü böləcəm 4-ə, 2-ı, 1-i böləcəm 4-ə. Baxın, bunun kx-in əmsalda, k-sı neçədir? 4-də 3-dür. Amma bizə mənfi 4-də 3 lazımdır. Onda bu variant deyil. Bu variant getdi. Gəlin B-yə baxaq. B variantında 4x üstə gəl 3y bərabərdir 2-yə. Yenə 3y-i yazıram solda, 4x-i sağa keçirəm. Mənfi 4x üstə gəl 2, hər tərəfi 3-ə bölürəm. Mənfi 4-də bölürəm 3-ə, 2-də bölürəm 3-ə. Aha, gəlin baxaq, bunun k nədir? X-in əmsalda x-i oldu mu? Mənfi 4-də 3. Bizə lazım idi k-sı nə olsun? Mənfi 4-də 3 olsun da. K-mız mənfi 4-də 3 olsun. K-mız da 3-də 3-də 4-dür bu. Üzr istəyirəm, 3-də 4-dür bu. Bizə 4-də 3 lazımdır. B variantı da. Hə, burada mənfi 4-də 3-də. Bu B variantı deyil. C variantına gəlin, baxaq. C variantı olacaq. 3x üstə gəl, 4y bərabərdir 0. 4y bərabərdir 3x sağa keçirəm, mənfi 3x. Y bərabərdir 4-də bölsəm, mənfi 3 bölünsün 4x. Baxın, K-mız nə oldu? Mənfi 3-də 4-də 3 oldu. Bizə də mənfi 4-də 3 lazım idi elə. Onda olacaq burada C variantı. Düzgün variant C-dir. Bax, burada K-sını tapdıq. Mənfi 4-də 3 alındı. 35-ci sual. Deyir ki, 3 dənə tənlik verib. Deyir, düz xətlər bir nöqtə kəsişir. Sə, K-nı tapın. Deməli, birinci tənliyimiz nədir? Y bərabərdir 4-də 1, 2, üstə gəl 2. Digər tənliyimiz y bərabərdir 0 tam 10-da 5x üstə gəl 1.
O birisi ise 2 yük bərabərdir kx. Üçü də bir nöqtə kəsişirsə, kəsmə nöqtəsində x də eyni olur, y də eyni olur da, yəni üstə düşürlər. Kəsmə nöqtəsinin koordinatı tapanda nə edirdik biz bunları? Bərabərləşdirirdik. Əvvəlcə bu iki tənliyi bir-birinə bərabər edib, kəsmə nöqtəsinin x, y-ni tapaq. 0,5x üstə gəl 1-i bərabər edəcəm. 4-də 1x plus 2. 4-də 1 də nə deməkdir? 0,125 deməkdir də. 1 bölü 4, 0,25 üstə gəl 2. Bunları bərabərləşdirdik. 0,5x çıxılsın 0,25x bərabərdir. 2 çıxılsın 1. Bu 0,50 deməkdir. 0,50-dən 0,25 çıxsam 0,25x edir. Bərabərdir 1-ə. X də bərabərdir. 1-i bölürəm 0,25-ə. Bu da 100 bölünsün 25 deməkdir. Də eləyir 4. X-i tapdıq 4. Kəsmə nöqtəsinin X-i, X bərabərdir 4-dür. Yerinə qoyaq, Y-i tapaq. Bu, birinci tənqdə yerinə qoyacam elə. Y bərabərdir 4-də 1 vurulsun. X-in yerinə 4 yazacam. Üstə gəl 2. 4-də X-lar getdi. 1 plus 2 nəyə bərabər olacaq? 3-ə. Deməli, Y nəyə bərabərdir? 3. Tapdıq, gətirək burada yerini yazaq. Deməli, yəni 3-4 nöqtəsini kəsişirsə, həmin nöqtə bunun x-i, y-i 3-4 olacaq. X-in, y-in yerinə 3 yazıram. Bərabərdir k vurulsun. X-in yerinə 4 yazırıq. Onda k bərabərdir 3 bölünsün 4 olur. 3-ü də 4-ə bölsə eləyir 0,75. Bizə k lazım idi. O da oldu 0,75 C variant. 36-cı sual. Deyir, M-in hansı qiymətində A, B, C nöqtləri bir düz xətt üzərindədir. Hər birisi bir düz xətt üzərindədir. Deməli, gəl düz xəttin tənliyini yazaq. Düz xəttin tənliyi nə idi? Y bərabərdir. Kx üstə gəl B idi. Biz burada birinci A və C nöqtələrini yazacaq yerinə. Baxın, A nöqtəsinin koordinatları nədir? 5, 3-dür. C nöqtəsinin koordinatı isə 7, 5-dir. Gəlin, x-i qirik yazaq yerinə K və B-ni tapaq. Deməli, x-in yerinə 5 yazacağım. 5K üstə gəl B bərabər y-in yerinə 3 yazacağım. X-in yerinə 7 yazıram. 7K üstə gəl B bərabər y-in yerinə 5 yazıram. Deməli, bunlar gəlin aşağıdan yuxarının çıxaq. 7K-dan 5K-nı çıxaram 2K. B-lər getdi. Çıxanda B çıx, B 0. 5-dən 3 çıxanda 2. K da bərabərdir 1-ə. K-nı tapdıq 1. Gəlin birinci tənqdə yerinə qoyaq. Birinci tənqdə yerinə qoyuram. 5-i 1-ə vursam 5. Üstə gəl B bərabərdir 3-ə. B də bərabərdir 3-dən 5-in çıxsam mənfi 2. Tapdıq. Deməli, bizim düz xəttimiz nə olacaq? Budur da düz xəttimiz. Y bərabərdir. K-nı 1 tapdı 1x. B-ni də mənfi 2 tapdı. X çıxı 2. İndi bizə deyir ki, B, M6 da bunun üzərindədir. Da. B nöqtəsi M-6 bu düz xəttin üzərindədir. Onda gətirək, bu X-dir, bu da Y-dir. X-in yerinə M yazıram. Y-in də yerinə -6 yazıram. Y-in yerinə -6, X-in yerinə M yazıram. Ki, M-i tapaq. M bərabərdir. -6 üstə gəl 2. -6 üstə 2 gəlsəm, M-im olacaq -4. D variantı. Deməli, 37-ci sual. 37-ci sual deyir ki, M 3, 2 nöqtəsindən keçsin və apsis oxunu müsbət istiqamətlə 135 dərəcəli bucaq əmələ gətirəm. Düz xəttin tənliyini tapın. Düz xəttin tənliyi Y bərabərdir KX üstə gəl B şəklindədir. Və K burada bucağı əmsaldır. Tangens alfaya bərabərdir. Alfa da nədir? Məsəl üçün KX plus B. Məsələn, belə bir düz xətt çəkirəm. Düz xəttin X oxunun müsbət istiqamətlə əmələ gətirdiyi bucaqdır. Bax, bu deməkdir. Bizə 135 dərəcədir. Belə olsun. Çor bucaq olsun. 135 dərəcə. Bax, bu deməkdir. X oxunun müsbət istiqamətlə gətirdiyi bucaq. Yəni o. K bərabər tangens alfadır. Onu da yazıram. K bərabərdir. Bu qaydaydı. K bərabərdir. Tangens alfamız neçədir? 135 dərəcədir. K bərabərdir. Tangensin 135 dərəcə qiyməti -1-dir. Tangensin 135 dərəcə -1-dir. K-nı tapdıq. Onda bizim tənliyimiz Y bərabərdir. K-nı yerinə -1 qoysam, -1 vur X, -1X üstə gəl B şəklindədir. Və düz xətt hansı nöqtədən keçib? 3, 2 nöqtəsindən keçib. Yəni X-im 3 olanda Y-im nə olubdur? 2 olubdur. Gətirib yerinə yazırıq. Y-in yerinə 2 yazıram, X-in yerinə 3 yazıram. Üstə gəl B. Bu 3-ü keçirsəm sola olacaq B bərabərdir 5. B-ni tapdıq 5. Onda düz xəttimizin tənliyi yazırıq yerinə. Y bərabərdir. K-nı yerinə -1 yazıram. -1x üstə gəl. B-nin yerinə 5 yazıram. -x üstə gəl 5 olur Y variantı. 38-ci sualda işıqlənmiş hissənin sahəsini tapın. Biraz yaxınlaşdıraq. İşıqlənmiş hissə nədir? 3 bucaqdır. Deməli, diqqət edək. Baxın. Bu düz xətt Y bərabərdir. 1,5x düz xəttidir. Y bərabərdir
1 tam 10'da 5 x koordinat başından keçen düz xəttdir. Bu düz xətt isə gəlin baxa, bax bu isə 3 x üstə gəl 4 y bərabərdir 12 düz xəttidir. Arada qalan hissə nədir? 3 bucaqdır. Biz 3 bucağın sahəsini tapmalıyıq. Deməli, bu kəsişmə nöqtəsidir. Gəlin, kəsişmə nöqtəsinin biz x-ini tapaq. Kəsişmə nöqtəsində tapmaq üçün kəsişmə nöqtəsində bulunan x-lərin y-ləri üstə düşür. Aha, bax, x-ləri də eynidir, bu nöqtə y-ləri də eynidir. Y 1.5 x deyil. Gətirək burada y-in yerinə 1.5 x yazaq. Kəsişmə nöqtəsinin x-ini tapaq. Deməli, tənliklərimiz necə idi? Biri y bərabərdir 1.5 x-dir. Digəri isə 3 x üstə gəl 4 y bərabərdir 12-dir. Gətirib y-nin yerinə 1.5 x yazacağım. Kəsişmə nöqtəsinin x-ini tapmaq üçün. Kəsişmə nöqtəsində x y-lər üstə düşür, bərabər olur. 3 x üstə gəl 4 vurulsun. Y-nin yerinə yazan 1.5 x bərabərdir 12. 3 x üstə gəl 4-ü 1.5-ə vursam 6 x bərabərdir 12. 9 x bərabərdir 12. X bərabərdir 12-ni bölək 9-a. 3-ə bölsəm 4, 3-ə bölsəm 3. Deməli, x-imiz oldu. Bax, bu nöqtənin x-i oldu 3-də 4. 3-də 4-dürsə, deməli, fikir verin. Baxın, buradan bura qədər məsafəm olacaq 3-də 4. Bu 3-də 4-dürsə, onda bu 3 bucağın hündürlüyü olur da. Bax, belə baxsaq, elə ki, böyrü üstə durub. Bu 3 bucağın tərəfidir. Bu da həmin tərəfə çəkilən nədir? Hündürlükdür. Bu hündürlüyümüz buradan bura qədər məsafə 3-də 4-dürsə, buradan bura qədər 3-də 4-dür. Yəni, 3 bucağın hündürlüyü nə qədərdir? 3-də 4-dür. Bu belə. İndi baxın, bu göylə çəkdiyimiz isə 3x plus 4y, y qoxunu harada kəsib, bunu tapaq. Y qoxunu kəsin nöqtədə tapmaq üçün x-ə 0 verirdik də biz. Baxın, bu tənlikdə x-ə 0 verəcək. X bərabərdir 0. X-in yerinə 0 qoysam, nə qalacaq burada? 4y bərabərdir 12, y bərabərdir 12-ni 4-ə bölsəm 3. Deməli, bax, bura y qoxunu, bax, bu düz xətt, 3x plus 4y bərabərdir 12 düz xətti, x qoxunu 3 nöqt, y qoxunu 3 nöqtəsində kəsəcək. Y 3-də kəsirsə, onda o 0-dan 3-ə qədər məsafəm nə olacaq? 3. Yəni, bu 3 bucağın tərəfi 3-dür, hündürlüyü də 3-də 4-dür. 3 bucağın da sahə düsturu nə idi? 2-də 1 AH. S bərabərdir 2-də 1 AH, o da bərabərdir 2-də 1. Tərəfimiz nə qədər oldu buradan bura qədər? Məsafə 3. H-ımız da nə qədər idi? 3-də 4 idi. 3-lər ixtisar gedər. 4-ü 2-yə bölsəm 2. Onda deməli burada 3 bucağın sahəsi oldu 2, D variantı. 39-cu sualda deyir ki, düz xəttin koordinat oxları arasından qalan parçanın orta nöqtəsindən koordinat başlanına qədər olan məsafəni tapın. Koordinat oxlar arasında qalan parça, yəni koordinat oxlarını kəsdikdə o arada qalan hissəni istəyir də. Gəlin, əvvəlcə bu düz xəttin qrafikini quraq. Deməli, bir dəfə nə edirik? X-ə 0 veririk ki, y qoxunu harada kəsir, onu tapaq. X-ə 0 verirsək, 12 x gedir. 5 y çıx 60 bərabərdir 0. 5 y bərabərdir 60-a, y bərabərdir 60-ı 5-ə bölsəm 12. Deməli, bu düz xətt y qoxunu 12 nöqtəsində kəsir. Bir dəfə də y-ə 0 veririk, x oxunu hansı nöqtə kəsir, onu tapırıq. Y-ə 0 versəm, bu gedir. 12x, 12x çıxılsın 60, bərabərdir 0. 12x bərabərdir 60-a, x bərabərdir 60-a, 12-yə bölsəm 5. Deməli, x bərabərdir 5. X oxunu da 5 nöqtəsində kəsəcək. Gəlin, bunun qrafikini quraq. Deməli, x-i kəsəcək 5 nöqtəsində. Y-i 12 nöqtəsində. Bu da olsun bir 12 nöqtəsi. Koordinat oxları arasında qalan parça da bax bu olur da. Bu. Bax, bunun deyir orta nöqtəsindən koordinat başına qədər məsafəni tapın. Bunun da orta nöqtəsi budur. Buradan koordinat başına qədər məsafəni istəyir. Bax, bunu istəyir bizdən. Gəl. Deməli, bu x oxudu, bu da y oxudu. X oxunun üzərində y-im nə olurdu? 0 olurdu. Onda baxın, bu nöqtə olacaq 5, 0 nöqtəsi. X-i 5-dir, amma bu nöqtə y nədir? 0-dir. Burada 12-dir. Y oxunun üzərində x-im nə olur? 0 olur. X-im 0-dır, y-im nədir? Bəs 12-dir. Y oxunun üzərində x 0-a bərabər olur. Deməli,
parçanın uz nöqtələrini tapdıq. Bu da bunun orta nöqtəsidir də. Orta nöqtəsini tapanda nə edirdik biz? X-ləri bir toplu bir 2-yə bölürdük, y-ləri bir toplu bir 2-yə bölürdük. Deməli bu nöqtənin x-i 0-dır, bununki isə 5-dir. 0-la 5-i toplasam 5, 2-yə bölsəm nə eləyəcək? 2.5. Bu nöqtənin y-i 12-dir, bu nöqtənin y-i 0-dır. 12 ilə 0 toplasam 12, 2-yə bölsəm nə eləyəcək? 6. Aha, deməli bu nöqtə orta nöqtəni tapdıq. Deyir ki, burdan koordinat başlanana qədər məsafəni tap. Koordinat başlanğıcı nədir? Bəs 0 0 nöqtəsidir. Deməli iki nöqtə arasındakı məsafə düzlüyünü istifadə etməklə bunu tapma olar. İki nöqtə arasındakı məsafə düzlüyü də deməli bura olsun bir O nöqtəsi, bu da olsun bir A nöqtəsi. O A-nı tapanda biz nə edirdik? Kök altında x-ləri 1 çıxıb kvadratı yüksəldirdik. 2.5-dən 0 çıxsam belə 2.5 kvadratı üstə gəl. Y-ləri 1 çıxıb kvadratı yüksəldirdik. Altdan 0 çıxsam 6 kvadratı bərabərdir. Kök altında 2.5-in kvadratı eləyir 6.25 üstə gəl. Altın da kvadratı eləyir 36. Bərabərdir. Kök altında 42.25 42.25-də 6.5-in kvadratdır. Kök altında 6.5 çıxacaq. B variantı. Və yaxud da bəzən uşaqlar burada çətinlik çəkir ki, bu 42.25 necə bilək? Məsələn 4225 65-in kvadratıdır. Onda baxın, Pifaqor ədədləri var. Deməli bu 2.5-dir. 2.5. Bu 6.0-dır. İxtisar edin. Hər ikisi 5-ə gedərmi? İxtisar. Bunu 5-ə bölsəm 0.5-dir. Belə deyək. 0.5-ə bölsəm 5. Bunu da 0.5-ə bölsəm 12. Pifaqor ədədləri var idi. 5, 12 olanda hipotenuzum neçə olurdu? 13 olurdu. Bunlar 0.5-ə bölmüşdüm axı. İndi bunu deyirəm 0.5-ə vururam. Elir 6.5. Bax bu şəkildə rahatlıqla tapmaq olar. 40-cı sualda ABCD kvadratında C nöqtəsinin koordinatları 6, 4-dür. A-yı bərabərdir B-yə. A-yı B-yə bərabərdir. C və Y nöqtələrindən keçən düz xəttin C və Y nöqtələrindən keçən düz xəttin ordinat, yəni Y qoxunu kəsdiyi nöqtənin, bax bu nöqtənin koordinatlarını deyir tapın. Gəlin baxaq. C nöqtəsini verib bizə 6, 4. Yəni C nöqtəsinin X-i 6-dır. C nöqtəsinin X-i 6-dır. Bu nöqtə x-i də 6 nöqtəsidir. Y-i isə 4-dür. C nöqtəsinin y-i də baxın budur. Bura isə 4-dür. Deməli, buradan bura qədər məsafə 4-dürsə, onda kvadratın bax bu tərəfdə nə olmalıdır? 4 olmalıdır. Onda kvadratın tərəfi 4-dür. Necə bölünəcək? 2, 2 bölünəcək. Onda deməli, buradan bura qədər məsafə 2-dirsə, y nöqtəsinin y-i buradan bura qədər məsafədə nə olur? 2 olur da. Deməli, Y nöqtəsinin Y-i nədir? 2-dir. Y nöqtəsinin Y-i 2-dir. Bəs Y nöqtəsinin X-i nədir? Gəlin onu tapaq. Deməli, kvadratın tərəfi nə tapdıq? 2, 2, 4 oldu kvadratın tərəfi. Onda bu AD də kvadratın tərəfidir da. AD də kvadratın tərəfidir. Bu da olacaq 4. Ümumi də 6 idi axı. Altdan 4 çıxan da bura nə qalır? 2. O-dan A-ya qədər məsafə 2-dirsə, A nöqtəsinin X-i olacaq 2. Bu Y nöqtəsində Y-i 2-dir. X-i nə oldu? O da 2 oldu. Deməli, Y nöqtəsi 2, 2 nöqtəsidir. Ümid edirəm ki, izah edə bildim. C nöqtəsinin X-i 6-dırsa, D 6 nöqtəsi olur. D 6-dırsa, buradan bura qədər məsafə 6-dır. Kvadratın tərəfdə 4-dir. Altdan 4 çıxanda 2 qalır. Buradan bura qədər məsafə 2-dirsə, elə A nöqtəsi 2 nöqtəsi olur. Yəni, Y nöqtəsinin X-i 2-dir, elə Y-i də 2-dir. C nöqtəsinin koordinatı nə idi bəs? 6, 4 idi. Deməli, düz xətt hansı nöqtələrdən keçib? İndi bunu silək, artıq o bizə lazım deyil. Bu getdi. Düz xətt hansı nöqtələrdən keçib? Y nöqtəsinin, C nöqtəsindən Y-nin koordinatı tapdıq, C-nin koordinatı vermişdir. İndi bu iki nöqtədən keçən düz xəttin tənliyini tapaq. Düz xəttin tənliyi Y bərabərdir. KX üstə gəl 5 şəklindədir. Yerinə qoyuruq X, Y-dir. Deməli, Y-in yerinə 2 yazıram. K vurusun, X-in yerinə 2 yazıram. 2K. Daha doğrusu 2 kız. Üstə gəl B. Daha sonra yerinə X-in yerinə 6, Y-in yerinə 4 qoyuram. Y-in yerinə 4 yazıram. X-in yerinə 6 yazıram. 6K. X-in yerinə yazırıq da. Burada X yox. K olmalıdır. Üstə gəl. X-in yerinə 6 yazıram. 6K. X-in yerinə 2 yazıram. 2K. Üstə gəl B. Aha, indi buradan gəlin, aşağıdan yuxarını çıxaq. 4-dən 2-ni çıxaram 2. Bərabərdir. 6K-dan 2K-nı çıxaram 4K. B-ləri çıxdım, getdi.
K bərabər deməli 2-ni 4-ə bölürəm. 0 tam 10-da 5. Aha, K-nı tapdıq. K-nı 0 tam 10-da 5 tapdıq. Gəlib 1-ci tənlikdə yerinə qoyub B-ni tapaq. 1-ci tənlikdə yazıram. 2 vurulsun 0 tam 10-da 5 üstə gəl B. Bərabər edir nəyə? 2-yə. 2-ni 0 tam 10-da 5-ə vursam 1 eləyir. Bərabərdir 2. B bərabərdir 2-dən 1-ni çıxsam 1. B-ni də tapdım 1. Onda düz xəttimin tənliyi nə olacaq? Bax, yerinə qoyuram burada. K-nı yerinə 0-10-da 5 qoyuram. 0 tam 10-da 5 x üstə gəl B-nin yerinə 1 qoyuram. Düz xəttimizin tənliyini tapdıq. Deyir, y qoxunu harda kəsir? Y qoxunu kəsən nöqtədə də x-im 0 olurdu axı. X-ı 0 verəcəm mən. Y qoxunu kəsən nöqtədən tapmaq üçün x-ə 0 vermək lazımdır. X-ə 0 versəm, x-ə 0 verirəm. Y qoxunun üzərində x 0 olur. Onda y bərabərdir 1 qalır. Onda olacaq 0, 1. Deməli, y qoxunu kəsən nöqtədə x-ım 0-dır. Y-im isə 1-dir. Y variantı olur 40-da. 41-ci sual. Sadə bir sualdır. Düz xətti bu nöqtəsindən keçir. Düz xəttin bucaq əmsalını tapın. Gəlin, əvvəlcə A-nı tapaq. Deməli, düz xəttimiz A, X, üstə gəl, 5, Y bərabərdir, 41-dir. Hansı nöqtədən keçib? Mənfi 7, 4 nöqtəsindən keçibdir. X-ımız 7-dir, Y-imiz 4-dir. Yazırıq yerinə. X-yini mənfi 7 yazıram. Mənfi 7 A, üstə gəl, 5 vurulsun, Y-in yerinə 4 yazıram, bərabərdir 41-ə. Mənfi 7 A, üstə gəl, 20 bərabərdir 41-ə. 7 A bərabərdir 41-dən 20-ni çıxıram, 21. A da bərabərdir, mənfi 3-ə. A-nı tapdıq 3. Deməli, bax, bizim düz xəttimiz buydu. A-nı tapdıq 3, gətirir yerinə yazıq. A-nı yerinə 3 yazıram. Mənfi 3, 2, üstə gəl, 5, Y, bərabərdir 41. Düz xəttimiz budur. İndi bunun bucaq əmsalını tapaq. Deməli, düz xəttin tənli Y bərabərdir KX plus B-dir. Burada K bucaq əmsaldır. Yəni, biz bu tənliyi bu şəkildə, KX plus B şəklinə gətirib, oradan K-nı, yəni X-in əmsalını tapmalıyıq. Yazaq, 5 Y qalır solda, mənfi 3 X-i sağa keçirəm, olur müsbət 3 X, üstə gəl 41. İndi 5-ə bölürəm. 3-ü də 5-ə bölürəm, 0 tam 10-da 6 X, üstə gəl, 41-i də 5-ə bölürəm, 8 tam 10-da 2. Deməli, düz xəttimizin bucaq əmsalı nə oldu? K bərabərdir, 0 tam 10-da 6. K, X-in əmsalıydı da bizdə. X-in əmsalı da 0 tam 10-da 6-dır. Onda bucaq əmsalımız olacaq 0 tam 10-da 6. 42-ci sualda yenə eyni şəkildədir. Deməli, düz xəttimizin tənliyi 4x üstə gəl by bərabərdir 43-dür. Hansı nöqtədən keçib deyir? 7, mənfi 3 nöqtəsindən keçib. 7x-dir, y mənfi 3-dür. Əvvəlcə x-y-i yerinə qoyub buradan b-ni tapaq. Sonra düz xəttin bucaq əmsalını taparıq. Deməli, x-in yerinə 7 yazacağım. 4 vur 7, üstə gəl. B vurusun, y-in yerinə mənfi 3 yazıram. Mənfi 3 bərabərdir 43-ə. 4-ü 7 vuruq, 28 çıxılsın 3B bərabərdir 43-ə. Mənfi 3B bərabərdir. 43 çıxılsın 28. Mənfi 3B bərabərdir 15-ə. B də bərabərdir mənfi 5-ə. B-ni tapdıq, mənfi 5. Düz xəttimiz buydu da, düzdürmü? B-ni tapdıq, mənfi 5 yazırıq yerinə. Olur, 4 x, B-ni yerinə mənfi 5 yazıq. Mənfi 5 y bərabərdir 43. Yazdıq, bucaq əmsalını tapaq. Düz xəttin tənliyi y bərabərdir, kx üstə gəl, b-dir. Burada k nədə bucaq əmsaldır. Yəni, bunu y bərabərdir, kx plus 5 şəklini gətirib, k-nı, x-in əmsalını tapmaq lazımdır. Onda mənfi 5 y qalır solda, 4 x-i sağa keçirəm. Mənfi 4 x üstə gəl, 43. İndi 5-ə bölürəm. Y bərabərdir. Mənfi 4-ü də bölürəm. Mənfi 5-ə. 43-ü də bölürəm. Mənfi 5-ə. Y bərabərdir. Bu mənfilər gedir, müsbət edir. 4-ü 5-ə bölünür. 0 tam 10-da 8 x çıxılsın. 43-ü də 5-ə bölsəm. 8 tam 10-da 6. Deməli, bizə də lazımdır K. K-mız neçə oldu? 0 tam 10-da 8. KX-in əmsalıdır da. Bucaq əmsalı 0 tam 10-da 8. 43-cü sual. A kiçikdir, B kiçikdir 0 olduqda A, X, üstə gəl, B, Y, üstə gəl, 2, bərabərdir 0, düz xəttinin koordinat oxları ilə əmrə gətirdiyi üç bucağın sahəsi 4-dür. S bərabərdir 4, A, B hasını tapın. Deməli, düz xətti koordinat oxları ilə
hansı üç bucaq əmələ gətirir. Əvvəlcə nə etməliyik? Onun qrafikini qurmalıyıq. Yəni koordinat oxlarını hansı nöqtələrdə kəsir onu tapaq. Deməli nə edirdik biz? Bir dəfə x-ə 0 verirdik ki, y-i kəsən nöqtəni tapaq. BY üstə gəldi 2 bərabər 0 olub. BY 2-ni də sağ keçsən bərabərdir mənfi 2. Y bərabərdir mənfi 2 böl B. Deməli y-i harda keçəcək? Mənfi 2 böl B-də. Bir dəfə y-ə 0 verirdik biz. Y-ə 0 verirdik ki, x-ı harda kəsir onu tapaq. Y-ə 0 versəm nə qalır? Ax plus 2 bərabər 0. Ax bərabərdir 2-ni sağ keçirəm mənfi 2. X bərabərdir mənfi 2 bölünsün A. Deməli x oxunu harda kəsəcək? Mənfi 2 böl A-da kəsəcək. İndi gəlin bunun qrafikini quraq. Deməli, x-i A da mənfidir, baxın. A mənfidir. A mənfidirsə, deməli, A mənfidirsə, qarşıda bir də mənfi bu müsbət eləməlidir. Düzdür mü? A mənfidətdir, sürət də mənfidir, onda müsbət olacaq. X-imiz, bax, mənfi 2 böl A, altı müsbət ilə doldu. Burada yerləşir. Mənfi 2 bölünsün A nöqtəsi. Yenə B-miz də mənfidir. Sürət də mənfidir. Mənfi bölünə müsbət edəcək. Deməli, Y-imiz də müsbətdir. Yəni, mənfi 2 böl B müsbət oldu. Mənfi 2 bölünsün B. Bax, bunlardan keçəm. Düz xət çəkirik. Bax, düz xətimiz budur. Koordinat oxlarını əmələ gətirdiyi üç bucağın sahəsi. Koordinat oxlarını əmələ gətirən gələn üç bucaq budur da. Bax, bizdən bunun sahəsini verib 4. Deyir, AB hasını tapın. Deməli, mənfi 2 böl A-dırsa, onda fikir verin uşaqlar. Burada, buradan bura qədər məsafəm nə olacaq? Modulda götürülür də, müsbət 2 böl A. Bura 2 böl B-dirsə, buradan bura qədər məsafəm nə olacaq? 2 böl B. Bu da düz bucaqlı üç bucaqdır. Düz bucaqlı üç bucağın da sahə düsturu nə idi? S bərabərdir A vur B böl 2. Katetlər hasilinin yarısı. Onu nə verib bizə? 4 veribdir. Onda A katetimiz 2 böl A-dır. B katetimiz 2 böl B-dir. 2-ni də 4-ə vursam çarpaz bərabər olacaq 8-ə. A-nı B-ni yerinə yazdıq. Bərabər 8. 4 bölünsün AB bərabərdir 8-ə. Çarpaz vururam. 8 AB bərabərdir 4-ə. AB bərabər 4-ü 8-ə bölsəm 0,5. Bizim AB hasını istəyirdi. 0,5. 44 də eyni 43 şəklindədir. Deməli, düz xəttin tənliyi AX üstə gəl, BY üstə gəl, 1 bərabərdir 0 şəklindədir. Koordinat oxları ilə əmələ gətirdiyi üç bucağın sahəsi S bərabərdir 2-dir. A vur B hasilini tapın. Yenə bir dəfə nə edirik biz? X-ə 0 veririk. Y oxunu harda kəsir onu tapmaq üçün. X-ə 0 versəm nə qalır burada? BY üstə gəl 1 bərabər 0. 1-də sağ keçsəm mənfi 1. Y bərabər olur mənfi 1 bölünsün B-yə. Y-i mənfi 1 böl B-də kəsəcək. Bir dəfə Y-ə 0 verirəm. X-ı harda kəsir onu tapmaq üçün. Baxın, deməli, Y-ə 0 versəm, nə qalır burada? AX üstə gəl 1 bərabər 0. Bir də sağa keçəm, AX bərabərdir mənfi 1. X-ı tapsam, mənfi 1 bölünsün A olacaq. X bərabərdir mənfi 1 böl A. İndi gəlin bunun qrafikini quraq. Deməli, bu x-dir, bu da y-dir. Aha, indi burada deyil, a da müsbətdir, b də müsbətdir. A müsbətdirsə, a müsbətsə, 1 böl a ilə mənfi 1 böl a mənfi olur. Yəni, x-imiz olur, mənfi 1 böl a. Bax, bura mənfi 1 bölünsün a nöqtəsidir. B də mənfi müsbətdirsə, mənfi 1 böl b də bu da mənfi olacaq. Bu da mənfi 1 bölünsün b-dir. İndi bu nöqtələrdən keçən düz xət çəkirik. Baxın, düz xəttimiz bu şəkildə olur. Koordinat oxları ilə əmələ gətirdi üç bucağın sahəsini. Baxın, koordinat oxları nə əmələ gətirdi? Bu düz bucaq, üç bucaq əmələ gətirdi. Bunun sahəsini istəyir bizdən. Deməli, gəlin baxaq. Buradan bura qədər məsafə moduza götürülür də 1 böl B-dir. 1 böl B-dir. Buradan bura qədər məsafə isə 1 bölünsün A-dır. Yəni, düz bucaq, üç bucaq katetləri 1 böl A, 1 böl B-dir. Sahə nə vermişdi bizə? 2 vermişdi. S bərabərdir 2-dir. Deməli, düz bucaqlı üç bucağın sahəsi nə idi? Katetlər hasilinin yarısı. Bir katetin 1 böl A-dır, digər katetin 1 böl B-dir. Katetlər hasilinin yarısı nəyə bərabər olmalıdır? 2-yə. 1 bölünsün AB bərabərdir. 2-ni 2-yə vursam 4. Çarpaz vururam 4 AB bərabərdir 1-ə. AB də bərabərdir 1-i 4-də bölsəm 0,125-ə. Bizə AB hasil lazım idi 0,125-ə.
Növbəti suala keçək. 45. K-nın hansı qiymətində y bərabərdir? Kx üstəgəl 3 kökdə 2. Digər isə y bərabərdir. Tangens 30 dərəcə. 5 kök altında 3 x sıxılsın. 2 kök altında 2. Paraleldir. Düz xətlər nə zaman bir-birinə paralel olur? K-ları bərabər olanda. K-lar bərabər, B-lər fərqlidirsə düz xətlər paraleldir. Gəlin bu ikinci düz xətt sadələşdirək. Tangensin 30 dərəcə qiyməti 1 bölünsün kök altında 3-dür. Tangensi 30 yerine 1 bölü kökdə 3 yazıram. 5 kökdə 3 x çıxılsın 2 kökdə 2. Mötərizəm vurub açaq. Baxın, 1 bölü kökdə 3-ü 5 kökdə 3-ə vursam. Kökdə 3-lər gedəcək, nə qalacaq burada? 5x qalacaq, düzdür mü? 5x çıxılsın. İndi 1 bölü kökdə 3-ü 2 kökdə 2-yə vursam, eləyəcək 2 kökdə 2 bölünsün kökdə 3. İndi baxın, bu düz xəttin K-sı elə K-dır. Bəs bunun K-sını aldıq? 5 aldıq. K-nədə X-in əmsallardır. Biz dedik ki, düz xətlər nə zaman paralel olar? K-ları bərabər olsun, B-ləri fərqli olsun. B-ləri onsuz da fərqlidir. Birində 3 kökdə 2-dir, birində də belə bir ədəddir. K-larını bərabərləşdirməliyik. K-larını bərabərləşdirəm, K bərabər olacaq 5-ə. Bizim də K-nı istəyirdi, elə olur 5. Yəni, birinci düz xətt ilə K-nı K veribdir. İkinci düz xətti sadələşdirib K-nı, yəni X-in əmsalını tapıb, K-nı həmin ədədə bərabər götürürük. 46-cı sual. Deməli, Y bərabərdir KX üstəgəl 4 kökdə 2. Bir də Y bərabərdir tangens 30 dərəcə. Vurulsun 8 kökdə 3 X. Çıxılsın 2 kök altında 5. Bərabər. Tangensin 30 dərəcədə qiyməti 1 bölü kökdə 3-dür. Yazırıq yerinə. 8 kökdə 3 x çıxılsın. 2 kök altında 5. Mötərizəm vurub açıq. Baxın, 1 bölü kökdə 3-ü 8 kökdə 3-ə vursam, kökdə 3-lər xıxar gedəcək. Qalacaq da 8 x çıxılsın. 1 bölü kökdə 2 kökdə 5-ə vursam, eləcə 2 kökdə 5 bölünsün. Kökdə 3. Y bərabərdir. Deməli, birinci düz xəttin K-sı elə K-dır. İkincinin də K-sı nə oldu? 8 oldu. Düz xətlər deyir paraleldir. 45-ci sualda bayaq nə dedi? Düz xətlər nə zaman paralel olar? K-lar bərabər olsun, B-lər isə fərqli olsun. Bunun K-sı elə nə olmalıdır? Yəni bunun K-sı 8-dirsə, bunun da K-sı buna bərabər 8 olmalıdır ki, bunlar paralel olsun. Onda K bərabər olur 8-ə. 47-ci sualda deməli, Y bərabərdir mənfi 2-də 1 x çıxılsın 2-də 1. Düz xəttinə perpendikular olan düz xəttin bucaq əmsalını tapın. Deməli, iki düz xətt bir-birinə o zaman perpendikular olar ki, deməli, bir düz xəttimiz K1, X, üstə gəl, B1-dir. Digər düz xəttimiz isə K2, X, üstə gəl, B2-dir. İki düz xətt bir-birinə o zaman perpendikular olar ki, onların K-larının hasili mənfi 1 olsun. Deməli, düz xəttin biri nədir? Budur, verib bizə. Digər düz xəttimiz də olsun. Y bərabərdir. K2, X, üstə gəl, B2. Belə bir düz xəttim. Həmin bunu K2-ni istəyir bizdən. Bax, bu düz xəttdə perpendikular düz xəttin K-sını. Biz dedik ki, iki düz xətt bir-birinə perpendikulardırsa, bunların K-larının hasili nə olmalıdır? Mənfi 1-ə bərabər olmalıdır. Onu gəlin bərabər edək. Bunun K-sı mənfi 2-də 1-dir. Yazıram, baba, buradan. Mənfi 2-də 1 vurulsun K2 bərabər nəyə? Mənfi 1-ə. K-ların hası mənfi 1-ə bərabərdir. K2 bərabərdir. Mənfilər getsə, elə 2 olacaq. 2-ni 1-ə vuracaq çarpaz. K bərabərdir 2. Perpendikulun düz xəttin K-sı 2 olur. Yəni, qısacası, bunun K-sı mənfi 2-də 1-dir. Vururam digər düz xəttin K-sına. Mənfi 2-də 1-i. Mənfi 2-də 1-i vuram digər düz xəttin K-sına bərabərlə mənfi 1-ə. K-ların hasını mənfi 1 olmalıdır. Buradan hesablayırıq. 48-ci sual. M parametrinin hansı qiymətində A və B nöqtələri 3x plus 2y bərabər 26 düz xəttin nəzərən simetrik olar? Başı bəlalı bir sual. 2023 buraxılış sualı olubdur. Bu sual buraxılış həlli tələb olunan sual. Amma bu sualı buraxılışa niyə salıblar? İndi həlli izah edən zaman görəcəksiniz, niyə belə deyirəm. Çox uzun həlli var, istoriyadır. Yəni, buraxılış imtihanda da
vaxt metodiyatı var. Qısa vaxt ərzində uzun misalı həll etmək, yəni biraz abituriyentlər üçün çətindir. Əksər şagirdlər 99%, hətta deyərdim ki 100%-ə yaxın. Bəlkə 99%-dən də çox faizdir ki, uşaqlar bu misalı yaza bilməmişlər. Yaxşı, keçə həllinə. Deməli, 3x plus 2x bərabərdir 26 düz xətti. Baxın, belə deyək də. Bu, tutaq ki, belə bir düz xətti. Bu, belə bir düz xətti. Aha, deyir ki, A və B nöqtələri bu düz xətt nəzərən simmetrikdir. Baxın, onda A nöqtəsi buradadır, B nöqtəsi də buradadır. A və B nöqtəsi bu düz xəttə nəzərən simmetrikdirlərsə, onda bu düz xəttin üzərində elə bir C nöqtəsi olmalıdır ki, A-dan C-yə qədər məsafə, C-dən B-yə qədər məsafə bərabər olsun. Axı, AB nöqtəsi bu C-yə qədər, bu C-dən keçən düz xəttə nəzərən simmetrikdir. Yəni, AB bu düz xəttin üzərində simmetrikdirsə, AB parçasının orta nöqtəsi bu düz xəttin üzərində olmalıdır. Onda biz nə etməliyik? AB parçasının A və B nöqtələrinin orta nöqtəsini tapmalıyıq. Orta nöqtəni tapanda nə edirdik? X-ləri bir toplayıb 2-yə bölürdük, X-ləri bir toplayıb 2-yə bölürdük. Deməli, baxın, A-nın X-i N plus 1-dir, B-nin X-i N plus 1-dir. X-ləri bir toplayıram, N plus 5 bölürəm 2-yə. M-ləri toplayıram 2M, 1-lə 5 toplayıram 6. Bölünsün 2, 2-yə bölsən nə edəcək? M plus 3. Həmçin, Y-in də tapanda Y-ləri də 1 toplayırdıq, bölürdü 2. Y-imiz nədir? M plus 6, üstə gəl. Burada isə M çıxılsın 4-dür. Y-ləri də 1 toplayıb 2-yə bölürəm. M-ləri toplasam 2M, 6 çıx 4, deyir 2. Bölünsün 2, hədbəd 2-yə bölsəm 2M, 2-yə bölsəm M plus 1. Deməli, bu C nöqtə, orta nöqtə var. Bunun koordinatları nə oldu? M plus 3 ilə M plus 1 oldu. İndi, deməli, axı düz xəttin tənliyi 3x plus 2y bərabərdir 26-dır. Bax, düz xəttin tənliyi 3x üstə gəl 2y bərabərdir 26-dır. C nöqtəsi də bu düz xəttdən keçib. Düz xətt C nöqtəsindən keçib. Yəni, C nöqtəsi düz xəttin üzərindədir. Onda mən x, y-i yerinə qoysam ödənməlidir. Gətirib yerinə yazırıq burada. 3 vurulsun. X-in yerinə yazırıq. N plus 3. Yenə təkrar edirəm. Bax, bu nöqtə bu düz xəttin üzərindədir. Üstə gəl. 2 vurulsun. Y-in yerinə yazıram. N plus 1. Bərabərdir 26-ya. Vurub açaq. 3M. Üstə gəl 9. Üstə gəl 2M. Üstə gəl 2. Bərabərdir 26-ya. Bu ilə 5M. 9 ilə 2-ni toplasam 11. 5M üstə gəl 11 bərabərdir 26, 5M bərabərdir 15, M də bərabərdir 3. Əslində, misal burada bitməlidir. Ancaq ki, bitmir burada misal. M-i 3 aldıq. Sonra biz nə edəməliyik? Baxın, gətirib yerinə qoymalıyıq. Harada? A və B nöqtələrində. Deməli, A nöqtənin koordinatları nə idi uşaqlar bizdə? M plus 1 ilə... M plus 1 ilə M plus 6-dır. Qoyuram yerinə. M-i yerinə 3 qoyuram. 3 plus 1 eləyir 4. 3 plus 6 eləyir 9. B-nin koordinatları nə idi? B-nin də koordinatları M plus 5 ilə M çıx 4-dür. M plus 5 ilə M çıx 4-dür. Yerinə qoyuram. M-i yerinə 3 qoyuram. Bu B-di da. 3 plus 5, 8. 3 çıx 4, mənfi 1. AB-ni tapdım. Koordinatlarına. İndi baxın, AB parçası bu düz xəttdə simmetrik olduğu üçün, baxın, bunlar arasındakı bucaq 90 dərəcə olmalıdır. Yəni, A-dan və B-dən keçən düz xətt bu düz xəttdə perpendikulyar olmalıdır. İndi mən nəyəcəm, baxın, A və B-dən keçən düz xətti tapacağım, düz xəttin tənliyi. Sonra baxacağım, görün, bu düz xəttin tənliyi perpendikulyardır mı? Onu yoxlamalıyıq hələ. Misal davam edir. Yaxşı, onda A-dan B-dən keçən düz xəttin tənliyini yazıq. Düz xəttin tənliyi nə idi? Y bərabərdir, KX üstə gəl B-di də. Yazıram yerinə. X, Y-di, yerinə qoyuram. Y-in yerinə 9 yazıram. K vursun X-in yerinə 4 yazıram. 4K üstə gəl B. Yenə X-in yerinə 8, Y-in yerinə mənfi 1 yazıram. X-in yerinə 8K üstə gəl B. Aha, gəlin. Aşağıdan yuxarına çıxaq. Mənfi 1 çıx 9, mənfi 10. 8K-dan 4K çıxanda deyir 4K, B-lər getdi. K da bərabərdir, mənfi 2-10-da 5. Bu düz xəttin K-sını tapdıq, mənfi 2-10-da 5. İndi fikir verin, bəs bizim bu düz xəttimizin K-sı nədir?
Buradan elə sol tərəfdən baxın. Düz xəttimizin tənliyi budur. Bunu da K-sını tapaq. 3x üstə gəl 2y bərabərdir 26. 2y bərabərdir mənfi 3x üstə gəl 26. 2y bərabərdir mənfi 3 2-yə bölürəm. 1 tam onda 5. 2-z. 26-nı 2-yə bölsəm 13. Bunun K-sı nə oldu bəs? Mənfi 1 tam onda 5. Deməli, baxın. Bizim bu düz xəttimizin, K-sı nədir? Mənfi 1 tam onda 5 tapdıq. AB-dən keçən düz xəttin K-sı nə oldu bəs? AB-dən keçən düz xəttin K-sı da mənfi 2 tam onda 5-dir. Əgər bu düz xəttin, bu düz xətt perpendikulyarsa, perpendikulyarlıq şərti var idi. K1 vurulsun, K2 bərabərdir, mənfi 1 olmalıdır. Yəni, axı biz də bunu buna vuranda mənfi 1 eləmir. Deməli, mənfi 1 etmədiyi üçün, yəni, M-in 3 qiymətini qoyanda yerinə, bu, buna perpendikulyar olmadı. Onu deyir ki, M-in heç bir qiymətində. Cavab da bu şəkildədir. Amma bu cür sualı, buraxılış imtahanı salmaları həqiqətən normal deyil. Yəni, gördüyünüz kimi, çox uşaq yoxlamalıdır. Yəni, misal burada bitməli idi. Yəni, artıq, indi bilmirəm, bəlkə də qəsdən bu şəkildə tərtib ediblər, bəlkə də bilməyiblər, sualı belə tərtib ediblər, sonradan görüblər, alınmır, emin heç bir qiymətində cavabını veriblər. Ancaq ki, misal həqiqətən çox görürsünüz ki, uzanır. Həlli bu şəkildədir, yəni emin heç bir qiymətində. Yekun cavab.